Mədəniyyət Nazirliyi, Lənkəran Şəhər İcra Hakimiyyəti və Azərbaycan Teatr Xadimləri İttifaqının birgə təşkilatçılığı ilə Azərbaycan Teatrı 2009-2019-cu illərdə dövlət proqramı çərçivəsində 1-ci Lənkəran Beynəlxalq Teatr Festivalına start verilib. İyunun 1-də Lənkəran Dövlət Dram Teatrının binasında 1-ci Lənkəran Beynəlxalq Teatr Festivalının açılış mərasimi keçirildi. Mərasimdə Azərbaycan Teatr Xadimləri İttifaqı İdarə Heyətinin sədri Azər Paşa Nemətov festivalda iştirak edən teatr kollektivlərinə yaradıcılıq uğurları arzuladı. Beynəlxalq teatr festivallarının ölkəmizdə keçirilməsinin ənənə halını aldığını vurğulayan Azər Paşa Nemətov Lənkəran Dövlət Dram Teatrında baş tutan bu festivalın əsl sənət bayramına çevriləcəyini bildirdi. Daha sonra British Consul təşkilatının direktor müavini Nigar Bayımova 1992-ci ildə Azərbaycanda fəaliyyət göstərdiklərini qeyd edərək, Cənubi Qafqazda ilk dəfə məhz ölkəmizdə Niyə Qon səhnə əsərlə çıxış etdiklərini bildirdi. Festivalın birinci günü Lənkəran Dövlət Dram Teatrının aktyorları Tilsimlənmiş Qız tamaşasını oynadılar. Tamaşanın quruluşçu rejissoru Tərlan Abdullayev, quruluşçu rəssamı Tərlan Sadıqov, musiqi tərtibatçısı isə Fərahim Fərəcovdu. İstər Bakı şəhərində, paytaxtda, istər Şəkidə, istər Gəncədə, istər Naxçıvanda, istər Lənkəranda Bu festivallara öhdəsindən gələ bilən xalqı bizim mədəniyyətimiz də imkan verir və bizim dövlətimiz də bu imkanı verir. Lənkəranda 1-ci Beynəlxalq Teatr Festivalının keçirilməsi özü bir hadisədir. Və bu hadisə ilə bağlı da mən əvvəla hamısını təbrik edərdim. Lənkəran əhlini, Lənkəran sakinlərini, bizim qardaş bacılarımızı. Günün ikinci yarısında Böyük Britaniyanın To Destination Language teatrının Niyagon adlı səhnə əsəri tamaşaçılara təqdim olundu. Tamaşa ölümün ağışında olan gənc qız və oğlanın dueti ilə başlayır. Real hadisələrdən bəhs edən duet zamanı tədricən onların şəxsi əlaqəsi üzə çıxır. Onlar səhnədə bir saat ərzində sözlə ifadə olunması mümkün olmayan mətləbləri Şərqi Avropanın qaraçı musiqisi altında bir-birini əvəzləyən ritmik rəqsləri ilə anlatmağa cəhd edirlər. Bolqar və ingilis dillərində nəql olunan hadisə auditoriyaya emosional təsir göstərir və tamaşaçını həyatın ötüb keçməsi haqqında düşünməyə dəvət edir. Mən bugün çox qürur hissi ilə bura gəlmişəm. Ona görə ki, Lənkəranda 1-ci Beynəlxalq Teatr Festivalıdır. Bizim üçün çox mühümdür ki, paytaxtda yox, regionda çıxış edirik. İngiltərədə biz özümüz də rayonda çıxış edirik. Bu səbəbdən çox sevindik ki, bizi Lənkərana dəvət etdilər. Festivalın işinə uğurlar arzulayırıq. Festivalda 5 gün ərzində yerli və xarici teatr truppalarının ifasında 15 tamaşa teatr sevərlərə təqdim olunacaq. 1-ci Lənkəran Beynəlxalq Teatr Festivalı iyunun 5-nə dəyə davam edəcək. İsmail Cəfərli, Vüsal Yaqubov, Lənkəran.